Göranboyun Ağcakənd kəndinə ötən gün gələn selin fəsadları aradan qaldırılır. Əraziyə Göranboy rayonu icra hakimiyyətinin və Fövqəladə Hallar Nazirliyinin Aran Regional Mərkəzinin əməkdaşları cəlb olunub. İlkin araşdırmalar zamanı məlum olub ki, təbii fəlakət nəticəsində 50 evə və kənd təsərrüfatına ziyan dəyib, həmçinin avtomobillər yararsız hala düşüb. Kənd sakinləri son bir neçə ildə belə hadisə ilə rastlaşmadığını bildirirlər. Sel belə ayrı cürə gəldi, belə 3 metr bəlkə hündürlüyü var selin. 50-60 cürə vardı. Necə baxıram 20-25-i qalır, yoxdur. Təsərrüfat yoxdur, bax, biraz qalır. Deyil, biz 20 ildir burada yaşayırıq, belə bala yox idi. 3 ildir gəlir, amma 1-5 elə gəldi, elə bir gəldi selin. Sel zamanı xoşbəxtlikdən insan etkisi olmasa da evləri ciddi ziyan dəyib. Həyətlərə dolan suyu təmizləmək üçün kənd sakinləri də səfərbər olub. Dünən mən bunu harayına gəldik, bura çatdıq. Bax, bu qapını aşmasaydıq, bu damda, şamsı evə şikayət. O körpələri zulümlə buradan çıxartdıq. İndi özünüz də görürsünüz, baxın görür, su hara qədər dolmuşdu ki, biz qapını qırdıq ki, buradan su çölə çıxsın. Bu qapını qırıb, onu qonşu çatmasa bu evə, bunlar o körpələr kim köməyə çatacaq? Sel nəticəsində Ağcakənd kəndinin bəzi məhəllə daxili yolları yararsız hala düşüb. Sel torpaq yolu yuyub aparıb ki, nəticədə ərazidə hərəkət çətinləşib. Kənd sakini Seyfəddin kişi bizimlə söhbətdə bildirdi ki, selin qorxusundan heyvandarlıqla məşğul olmaqdan imtina edib. Mal heç saxlamıram, iki ildir bax bu hadisəyə görə saxlamıram. Biri keçən də damad oldu, bir malım öldü, heç birini mənə vermədilər. Töyükçə qırıldı, indi də töyükçə var da töyükçə məsəl üçün gəldi gedər şeydir, hərəsi 5-3 quruş, heç bir şeydir. Nurdan mal damıdır, bərbat halda için. Məhləm təmimiz, otum, ormanım, setqam, nə bərbat hala salıb. Çəkdiyim əziyyət nə günə çıxıb. Mal damıdır, suyla pusatda, o da lıqdır, doludur. Hadisədən dərhal sonra əraziyə cəlb edilən xilas edicilər, köməksiz vəziyyətdə qalan kənd sakinlərini təhlükəsiz əraziyə təxliyə ediblər. Dünən axşam saatlarından Aran Regional Mərkəzinin şəxsiyyəti bu həmən sözü gedən əraziyə cəlb olunmuşdur. Bizim əməkdaşlar tərəfindən köməksiz vəziyyətdə qalmış 6 ailə avtomobildə birgə xilas edilərimiz tərəfindən xilas olunmuşdur. Bundan başqa 6 evdə sudan su lildən təmizləmə əməliyyatları, su səhmi əməliyyatları davam etdirilmişdir və hal-hazırda da havanın günəşli olmasına baxmayaraq evlərə dolmuş su səhmi əməliyyatları davam etdirilir. Lildən təmizləmə əməliyyatları davam etdirilir və Dövlət Komissiyası tərəfindən əhaliyə dəymiş ziyanın qiymətləndirilməsi aparılır. Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, davam edən qeyri-sabit hava şəraiti ilə əlaqədar zəruri təhlükəsizlik qaydalarına riayət etməyə çağırır. Göranboy rayon icra hakimiyyəti başçısının müavini Rafət Qurbanov seldən əziyyət çəkən sakinlərə yardım olunacağını bildirib. İndi hal-hazırda qeydiyyat aparılır. Biz o dəyən ziyanın müəyyən olması üçün evlərə, ondan sonra onun daşınan və daşınmaz əmlaklara dəyən qeydiyyatlar aparılır və onun qiymətləndirilməsindən ötəri yəqin ki, Nazirlər Kabineti səviyyəsində sərbəst qiymətləndiricilər dəvət olunacaqdır. Milli Hidrometeorologiya Departamentindən isə qeyri-sabit hava şəraitinin hələ bir neçə gündə davam edəcəyi bildirildi. Ölkə ərazisində küləkli hava şəraiti iyunun 24-ü səhərədək davam edəcək. 24-ü gündüz və 25-ində mülayim cənub küləyi əsəcək. Əksər rayonlarda əsasən yağmur hava şəraiti müşahidə olunsa da, bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, lokal leysan xarakterli qısa müddətli yağış yağacağı gözlənilir. Qeyd edək ki, ötən həftə qeyri-sabit hava şəraiti nəticəsində rayonun aşağı Ağcakənd qəsəbəsində Qaraçay çayı daşıb və bir neçə istirahət mərkəzi sel sularının altında qalıb.